siyasi partiyaların məktəbdə fəaliyyəti qadağandır. İsmailova Leyla Hüseyin qızı 85 nömrəli tam orta məktəbdən Yeni Azərbaycan Partiyasının təzyiqi ilə qanunsuz olaraq işdən çıxarıldığını iddia edir. O qeyd edir ki, oğlunun siyasi fəaliyyətinə görə 4 iyun 2019-cu il tarixində işdən çıxarılıb, vətəndaş hüquqlarının bərpa olunmasını istəyir. Səbəb göstərdilər ki, vəzifə funksiyalarını yerinə yetirə bilməmişəm. Amma səbəb bu deyil, çünki ayın 15-i, may ayının 15-ində direktor məni otağına çağırdı. Mənə göstəriş tələb elədi bir sözlə ki, mən ərizə yazdım, işdən azad olunum. Mən imtina elədim. İmtina eləyəndə mən təhdid elədi ki, yoxlama çağıracam, daxili nəzarəti tökəcəm bura, yoxlasınlar və sən işdən çıxarsınlar. Və elə də oldu, mən bülletendə olan ərəfədə, 3 gün ərəfəsində yoxlama aparıldı. Yoxlama ərəfəsində sənəd vermək üçün məktəbə 5 dəqiqə gəlib daxil olmuşdum. Sərxan Rızayev, Yaqut Məmmədova məni psixoloq otağına saldılar. Onlar da eyni zamanda düzdür, indi təksib eləyirlər. Çünki mənim əsasım yoxdur, orada videom yox idi çəkəm, şahidim yox idi dindirəm. Onlar da mənə eyni söz dedilər ki, ərizə yazım çıxım, əks tədirdə 70-in çeyisində mən işdən azad eləyəcəklər. Və ayın 29-u artıq Yeni Azərbaycan Partiyasının yığıncağı çağırıldı. Yığıncaqda aparat rəhbəri də iştirak eləyirdi. Yığıncağı məktəbin direktoru Səfirə Rəhimova ilə Məktəb üzrə yaxın katibi Kamalova Gülzar təşkil eləmişdi. Düzdür, protokolda onlar, protokol mənim əlimdədir, amma protokolda onlar demək olar ki, sayı artırıblar, amma sayı o qədər döyüldü. 10 nəfər yeni keçənlər var idi və təqribi 40 nəfər deməli orada iclasda adam iştirak edirdilər. Həmin iclasda mənim oğlumun YouTube-da hansısa çıxışı haqqında məlumat əldə eləyiblər və onun siyasi fəaliyyətini müzakirəyə qoydular. Və mən dəqiq bilirəm ki, bu siyasi fəaliyyətlə də bağlı adını nə qoyursunuz qoyun çıxardın, sifarişinlə məni işdən azad elədilər. Məhkəməyə müraciət eləmişsiniz? Məhkəməyə bəli, müraciət elədim. Nəsimi rayon məhkəməsinə müraciət elədim, amma vəkilin qaldırdığı vəsadətlər təmin olunmadı, şahidlər dindirilmədi və onlar bildilər ki, mən müraciət eləmişəm və ondan sonra, belə deyim, 22-23-ü Bakı Şəhər Baş Təhsil İdarəsində mən izahat yazandan sonra əlavə materiallar topladılar. Əlavə materiallar topladılar müəllimlərdən, müxtəlif mövzulu izahatlar aldılar. Güya ki, məni vəzifə funksiyalarını yetirərkən səhlənkarlığa yol vermişəm. Nəsə əlavə belə İzahatlar, yersiz izahatlar hətta topladılar. Elə adicə bir misal deyim, Hüseynova Lətifə Məhəmməd Əli qızı ayın 6-sına, 27-sinə gən, may ayının 6-sına, 27-sinə gən Türkiyədə xərçəng xəstəliyinə görə müalicə aldığı halda onun adına izahat yazıb qoyurlar. Və fakültətif dərsi var, keçməyib, amma Hüseynova Lətifənin fakültətif dərsi olmayıb, Qarabağ tarixi dərsi olub və o müddət ərzində dekabr ayından məktəbə dərsə gəlməyən Lətifənin dərsləri əvəzə verilib. Məsələ budur. Əslində nə etmək fikrindəsiniz? Apellyasiya məhkəməsinə verəcəm. Apellyasiya məhkəməsi də əgər baxmasa, doğru düzgün baxmasa, daha geniş bir miqyasda mən artıq müraciətimi eləyəcəm. İnsan hüquqları məhkəməsinə qədər qalxacam, qaldıracam bu məsələni, belə qoyası deyiləm. Çünki Konstitusiyanın 47-ci maddəsi var, hər kəsin fikir azadlığı var. Bu bir. İkincisi, siyasi partiyaların məktəbdə fəaliyyəti qadağandır. Bunlara baxmayaraq hər iki qanunu pozublar, məktəb rəhbərliyi də və YAP katibi də hər iki qanunu pozublar. Bu qanuna qarşı da etinasız yanaşdı. Deməli, Solmaz xanım Mustafayeva idi, hakim. Etinasız yaraşdı, dinlədi. Bütün məhkəmə rəfəsi 2 sual verdi mənə. Amma, baxın, böyük bir qətnamə yazıb. Bu qətnamə deyil, bu Bakı Şəhəri üzrə Təhsil İdarəsinin yazdığı arayışın eynidir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.